Əqli fəaliyyət nəticələri kommersiyalaşmalıdır, yəni texnologiyalar tədqiqat institutundan sənayeyə çatdırılmalıdır. Müəllif hüquqları agentliyinin sədri Kamran İmanov universitetlərdə elmi tədqiqat və təcrübi konstruktor müəssisələrində əqli mülkiyyət siyasəti və elmi tədqiqat fəaliyyəti mövzusunda beynəlxalq seminarda belə deyib, bildirib ki, Təhsil Nazirliyində və Elmlər Akademiyasında elmi tədqiqat nəticələrinin səmərəsini artırmaq və tətbiqini sürətləndirmək məqsədi ilə geniş işlər aparılır və danılmaz faktdır ki, əqli mülkiyyət siyasətinin bu işlərdə dəstək olması ön plana çevrilir. Birinci məsələ ondan ibarətdir ki, kommersiyalaşma, texnologiyaların kommersiyalaşması ön plana əqli mülkiyyəti çevirir. İnstitutlarda, universitetlərdə əqli mülkiyyət siyasəti nədən ibarətdir? İkinci məsələ ondan ibarətdir ki, nə cür biz kommersiyalaşma, yeni nəticələrin kommersiyalaşmasını stimullaşdırılmalıyıq və hansı yollarla kiçik start-up kampaniyalı adlanan təşkilatları yaradmalıyıq? Üçüncü məsələ ondan ibarətdir ki, hansı yollarla ümumi infrastrukturu hazırlamaq lazımdır. Burada belə məsələlər var. İlk növbədə yaradılan əqli fəaliyyət nəticələri kimə məxsus olmalıdır? Bunlar nə cür bölüşdürülməlidir? Bunlarla bağlı royalty, yəni alınan qonorar nə cür paylanmalıdır? Həmin start-upları universitetlər özləri yarada bilərmi? Bu start-up kampaniyalarda, firmalarda müəllim heyəti, elmi tədqiqatçılar işləyə bilərmi? Yeni qəbul olunmuş elm haqqında qanunun qaydalarına görə universitetlər və elmi tədqiqat institutları artıq buna deyirlər publik hüquqi şəxsdirlər və bunlar onlara yeni imkanlar açır. Bax, burada müzakirə olunacaq. Universitetlərin və həmin təşkilatların nizamnaməsi nə cür olmalıdır, hansı bəndlər olmalıdır, tədqiqatçılarla nə cür, deməli, sazişlər bağlamalıdır və s. və ilaxır.